İl ağır ildi, belə deyək, ağır ildi. İndi deyə bilmərəm, bununla bağlı hansı qərarlar ola bilər. Devalivasiya ola bilər. O qədər səbirsizdirlər ki, bir balaca dözmürlər, yəni ki, səbir elə. Əsas məsələlərdən biri də uşaq pulları ilə bağlıdır. Sizin fikrinizi almaq istəyirik. İndiyə qədər seçicilərinizə, maddi durum aşağı olan seçicilərinizə təxminən nə qədər pul xərcləmisiniz? Həyat yoldaşınız da ombudsmandır və soruşmaq istəyirəm ki, evdə adətən nələrdən danışırsınız? Ümumiyyətlə, həyat yoldaşınızdan məsləhətlər almışsınızmı? Görürsünlər ki, ədalətli kimdə, ədalətsiz kimdə. Mənim çıxış stilim və xəttim bundan ibarət.